Assalomu alaykum bozor olami kanalining hurmatli obunachilari va bizni muntazam kuzatib borayotgan aka-ukalar, YouTube ishqozlari va chorva qo'y qo'zi ishqozlari. Mana bu haftaning payshanba kuni 12 may. Biz Farg'ona viloyati Toshloq tumani Devo Tekisiyonda Jahongir ukamizni xonadondamiz. Bugungi desyomkamizda 80 dona qo'zlar keldi. 4 oylik, 5 oylikka yaqin qo'zlar, qo'chqorlar sovrug'larmi yo qo'chqormi? Qo'chqorlar keldi. Quloqlari butun ekan, haqiqatan quloqlari butun. Mana qurbonlikka boqadigan akalarimiz bo'lsa, mana 80 ta qo'chqor qo'ylarimiz keldi, qo'zlar mana. Sizlar chiroyli qilib syomka qilib sizlarga yorishga harakat qilamiz. Videolarimizda xato kamchiliklar bo'lsa uzr so'raymiz, yoqsa like bosib turasizlar va kanalimizga mehmonlar albatta obuna bo'lib qo'yinglar, shunda bizning videolar sizga har doim birinchilardan bo'lib yetib boradi. Kanalimiz rivojini podlisa qilib boshqa gruppalarga tarqatishga yordam berasizlar. Sizlarga qo'ldan kelgancha syomka qilib yetkazishga harakat qilamiz. Siyomkamizni boshladik bo'lmasa. Hurmatli obunachilar, siyomkamizni boshladik mana. Qo'zlarni qarayman, dumbalarni qarayman, jonivorlarni bularni. Necha oylik bular aka? Bular 4 oy, 5 oylik. 4 oy, 5 oylik. Ha? Simjun qo'zlar hammasi. Qaytdiki bular, qayerdan keldi bular, xudo xolasa? Xorijdan keldi aka. Xorijdan keldi, ha? Tojikistondan o'tgan aka. Tojikistondan o'tgan ekan. Jizzax xorijdan keldi endi bular, ha? Jizzax xorijdan keldi, xudo xolasa. 80 dona ekan mana. Hammasi ligi to'la. Sütga to'ygan qo'zi qo'chqorlar bor. Bularni narx qancha endi aka bularni? Aka o'shaqa yuraversin akalar, shaqa yursin. Bularni aka optimga qanchadan qilib berasiz? 17 dan deyapmiz aka. 17 dan. Hammasini olganga. Ha? Kam bormi? Yo'lda qilib berasizmi? Bozor olamidan desa yo'lda tushib berasiz-da. Qilib beraveramiz aka. Optimga yoz, ha? Optimga yoz. Kichinalarni terib olaman, bizga kichinroqdan kerak-sa pastroq bo'ladi, ha? Kichkinalarni olaman desa 1.5 danga o'tib beraveramiz. 1.5 danga o'tib beraveradi. Kattalarni olsa qo'shiladi. Kattalarni olsa qo'shaman. Ularga raketa dumbalar mana juda zo'rlaridan ketdi. Bular yeb ichishiga sog'lomligi necha kun garantiya berasiz qo'zlar? 10 kun garantiya. 1 hafta 10 kun garantiya beriladi. Xudo. Dastavka bitta 2 ta bo'lsa qancha qilib berasiz aka? Vodiyga qilib beraveramiz. Vodiy. 5 ta olganga vodiy bo'ylab bepul. 5 ta olganga vodiy bo'ylab bepul. 15 ta 20 ta olganga Toshkentgacha bor. 15 ta 20 ta olgan Toshkentgacha. Hammasi O'zbekiston bo'ylab bitta kelsa. Juda toqqa berib yuboradigan bo'libdi-da bular hozir, ha? Asad tog'ida. Ujub bular tog'dan kelgan o'zi bular, ha? Bemalol toqqa emas, o'sha ko'pchilik toqqa berib yuborsa bo'ladimi, bo'lmaydimi deyshat ujub bular. Tog'dan kelgan mana Forijdan ketdi mana. Jizzax Forij. Sovlug'i yo'q-a buni ichida? Yo'q. Hammasi qo'chqor. Ama sıkı çıkan. Aşağı üşenci aga. Aşağı üşenci aga. Aşağı üşenci aga. Aşağı üşenci aga. Aşağı dümbaz çıralar üşenci bir Koreli için. Aşağı üşenci. Üşen bir tatlı. Ola gın cüllerini kalayım bunlar da. Anaşlar bana Toru Aile'den ötüken de anaşlar. Bu ne kadardan teri olaman seyiriz. Narkı başka bunlar gibi. Lekin koyu kötü yok ikisi. 16 yanına ki abal veremez diye şey yaptık. Dokalısı. Çoğalıkı bir işler bana. Sarıklar bana. Sarıqdan sonra gələn sarıq qaşıq ekan canavarlar. Bu da bax ota ekan mana o'zi, ha? Chiroyli ekan. Dumbalarni qarayman, ular jonivorlarda. Qotollari shular endi. Ha, ichida zotga baribir zo'rlar ichidan zo'rlar chiqadi-da mana mana shular. Qo'yib yuboraman aka. Qulaqlari ham butun. Qulaqlari hammasi butun ekan-da qulog'im, ha? Qulaqlari ham. Qurbonlikkaligi ha, qurbonlikka quloq butunidan kerak deb ko'pchilik nima qiladi? Mana xuddi mana quloq butundan o'shalardan. Mana sarig'an zo'r ekan buni qarang. Yurosin sota. Bularda akalarimiz o'sha Forijdan cho'ponlardan olib kelishdi. Bularni onalarini Tojikistondan olib kelishgan ekan. Shulardan ko'rib, ichidan tanlab olib keldi aka deyshapti. 500 ta qo'zining ichidan tanlab olishdi, xudo xolasa. Yo'lda qilib berishadi, kami bor. O'tgan safargi chiqarganlarni arzonlardan chiqardik, arzon qilib Andijonli akalarimizga berishdi, xudo xolasa barakasi. Andijon, Namangan, o'shalar kesibdi, xudo xolasa. Qo'zlar yaxshi ekan, tetik ekan. Ko'zlari og'rimagan, yo'tali yo'q. Agar yemasa, ichmasa, almashtirib berasa? Xolasa pulini qaytarib beramiz deyapti, xolasa boshqa qo'ziga almashtirib beramiz deyapti. Yemasa, ichmasa, juda ko'p yo'tali bo'lsa, endi bitta ikkita yo'tali bo'lsa, u shuna emas u. Endi uyga borgandan bitta ikkita yo'tali qolsa, u qo'rqinchli joyi yo'q, uni davolab borsa bo'ladi. Endi baribir nima deydi, almashtirib beradi, ko'ngliniz bo'lmasa almashtirib berishaman. Qo'zlari qani mana. 4 oylik, 5 oylik. Oldi 5 oylik ya bularda? 5 oylik. Oldi 5 oylik. Xudo xolasa garantiyasi bor deyishyapti. Telefon qilib kelaverasizlar mana. 80 ta ekan, 80 tadan bitta olganga yo'ldagi berishadi. 16 yarimdan
Qibirəmiz işə etdi. Bazar olandan sələn kilişli bir işəm daha olasa. Başta işte, həməsi bir xələk. İçində bir 5-də, 6-də kiçi nəsə olmasa, əsasən 1-2 kiləqirəm rəzini səsi bundan başta bir xələk qozlar. Yəni əsası qulağı bütün əgən, haqqıttan, hə? Oma yeni yox əgən, hə? Yeni salınməgən əgən, oman. Tamqayan basılməgən, teşilməgən, heç nəsə olməgən. Köpçülü çöpən kilən, qulağın teşi vuranda. Adaş maslik üçün qoyulan qulağın teşisində. Onlara bu təbək batı gən. Mənzilini telefon qılınsa, kilərimiz ələqəzə taşə bilişər, yox ki, yolga çıxıb özlə telefonda çüntürşər, kilə orası, benim mal alın. Bunlar tüketə sırada yenə kilərdir, qulaq olsa, keti üzülməkdir. Bitti gəlik, yenə bu orakən. Əkə bizə kiçik roğadan geri, 1 milyon ligidən geri, ya 1 milyon 200 ligidən, 100 dolu ligidən isə zəkəz belə hesab ki verişər, qulaq olsa, neçə gəlir bəsə. Qorma gə? 1 milyonlik qozlarımızdan var. 1 milyon. 1 milyonlik qozlarım var. 100 dolarlik, 1 milyon 100. Xullas, 1 milyondan başlayıb, ağı uşa, hazır əkirəmizdik, 1 milyon 700 milyon qeçə bugən qozları var. Kəmi var həməsini. Kələsiz, körüb, təlləb, qəsinəsini yoxsa, op getiriş, op geçiriş. Xəncə qobasəz, narxı arzanlaşı uğraq, daxalasa. Garantiyası var, yeməsi, içməsi uşa, bir xatda garantiyə bir iş yaptı. İnşallah, op getiriş. Toqqa alıyın, əkirəmiz mənə. Bir xilda yeni yox mənə. Özünüz aptırıb, özünüz ki, yeni sapıqsız bil uğradı. Nömrinizi qatab, toqqa bir varsayız, yenə həm yaxşı uğradı. Mə gədəkəndə, qulaqları yeni düşməkən də, ikinci ədəş qəsəyən, mubusəyən bilinməkdir. Qulaqları ikiləsəyən bütün, özünüzdən yenizi salıb, toqqa bir varsayız bil uğradı, çöp olardı. Məsələn, çöpən gibi varsayız, bittə sizi qoyuz, baxmayın da, o hər xil qoyab gitər. Şunun üçün bittələb tərs, bir varsayız bil uğradı. Ama hamaz yaxşı gəlin, bittə yutarken işlilməyibdi ya, o da qalısı ha? Hamaz, qalıcaq. Evet. Nomorlar da biraz mı? Qaysi nomor da qoyamız? Telefon nomor da etin. 94-li. 137. 44-99. 44-99. Yine bittə nomor verin. 95-li. 95-li. 049. 049. 41-42. 41-42. Telefon qılıb, benim ona alaqıqa çıxıb gəlir orasılar. Doxalasa xayri var, yoldaqı verişədir, razıqı verişədir doxalasa. Qoylası orta 100% garantiyə, dozalar əkə. Alın da qası çəkən yox, əkəzimiz. Yəb, yox, qoyla zor əkən, təfsiyə qılamam doxalasa. Çox, həydə elə, maşına gələyəb. Sarıqları zor əkən, içində sarıqı 2-də, 4-də, 6-də, 8-də sarıqı var əkən, zorudan. Sarıqları zorudan var əkən. Sarıqqa qızıq edigərlər bəsə mənə. Əgər yenə yox, mənə 15-20 mədə sarıq edirsə, ondan top verişədi. Fəqət zəkəz verilib, həqiqətdən olu edigən əkələriniz bəsə, sarıqlarından top verişədi. Yox, bizə fəqət kəşdən gəlirsə, kəşdən nə olur. Bunu ten yarımı kəşdən əkən, ləkin. Allah, qələyəm, Allah sımcım mənə. Ten yarımı kəşdən. Gəb yox, ələ gəlsin, versin. Uruqlik gələkin, içində 5-də, 6-da baş udarı var əkən, zorlar var əkən. Ola var ekan, uzunlik kelib qarang. Ichida talla olsangiz bo'ladi. Mana shu ham yaxshi narsa bo'ladi, dumbasi yorug' ekan. Cho'jon ona. Mana zo'r ekan mana. Qulog'ini qarang uzunligini. Mana. Yosh ekan, eng kichinasi mana shu ekan. Mana shunaqa kichinasidan olaman, bitta ikkita oladiganlar bo'lsa, yo'lida qilib berishadi. Agar bitta ikkita kattasini terib olaman desa, kelishasizlar. Optimga 1 million 650 deyishapti. Telefon qilib kelishaverasizlar, unda xolasa. Bazar olamını görüyüp biz suda kalırsa yolda kıbırasılar deyip gelinse inşallah kâmeti bir işe. Çok hürmetli abonelikler, şunun bile siyom kâmeti uzun koyası gitti. Hatta kâmçiliğiler olsa huzur sorayımız, yok kâmısı layıkta basıp koyasılar. Sağ boylar bana, bana şeyim sorayken. Bana bana şikayet ya bana. Sağ boylar, hemen çarabası geçtiler yolla bara gibisin. Kiyin gibi diyor siyom kâmeti görüşkünce sağ boylar.